Hər vaxtınız xeyir olsun Yurd FM-in dəyərli dinləyiciləri. Siz 90.7 FM-də Yurd FM-də Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə mədəni yurdumuzu dinləyirsiniz. Dediyim ki, hər həftənin cümə axşamı saat 17-dən 18-ə qədər düz 1 saat ərzində sizinlə bərabər oluruq və mədəniyyətdən, incəsənətdən danışırıq. Elə bu mövzuda da müəyyən qonaqlarım olur. Bugünkü qonağımsa Azərbaycanımızın xalq artisti Mələk xanım Əyyubovadır. Xoş gəlmisiniz. Çox sağ olun. Necəsiz? Necə hiss edirsiniz özünüzü? Yaxşı. Adam necə hiss eləyəriz? Bizim üçün çox xoşdur, minnətdarıq gəldiyiniz üçün. Gəlin elə əvvəldən başlayaq. Bax, muğama olan marağınız necə başladı? Bilirsiniz, mən musiqiçi ailəsində dünyaya gəlmişəm. Babamın çox gözəl səsi olub. Atam çox gözəl aşığı olub. Saz çalar, özü şikəstələr oxuyub, bəstəliyib. Qardaşım el xanəndəsi idi. Yəni evdə, ailədə gözümü açıb hamını oxuyan görmüşəm. Özü də bütün janrlarda. Və mən dil açanda mahnı ilə dil açmışam, oxuya-oxuya. Təsəvvür edin də. Yəni indi tam yalan olar, amma yəni artıq danışmağa başlayanda mən oxuyurdum. Və bilirsiniz, həmişə deyirəm ki, var indi elə ailələrdə ki, ailədə heç kim oxumur, heç kimin musiqiçi deyil, bəlkə də musiqi savadı yoxdur, amma uşaq oxuyur. Məsəl üçün gözəl ifaçıdır, belə yaxşı səsi var. Amma o vaxtlar belə deyildi də. O vaxtlar kimin nəslində, kökündə, genində, qanında bu sənət var idisə, o da özünü biruzə verirdi və biz gözümüzü açandan başlayırdıq oxumağa. Və belə bu ruhda da böyüyürdük. Və mən 8 yaşında, yalan demərəm də, yəni 8 yaşında mən qatar muğamı oxuyurdum. Bəli, hətta anlamırdım, oxuyurdum, amma zəngülələri eləyə bilmirdim. Utanırdım, gəlirdim gizlim bacıma deyirdim ki, sən orada belə nəsə eləyirsən, boğaz vurursan, onu mənə öyrət də. Yəni, düşünürdüm ki, bunu öyrətmək lazımdır da, çünki o məndə alınmır axı. Bax, belə, yəni özüm, öz uşaq ağlımdan başlayırdım onları öyrənməyə. Və belə, biz o vaxt plastinkalar var idi da, o Sovetin dövründə. Çünki Leyli Məcnun operasına getmirdik, eləmirdik. Mən uşaqlığım Şamaxıda keçib, öz atamın, anamın, yəni ailəmin yanında keçib. Və mənə uşaqlıqdan plastinkalar belə evimizdə var idi. Leyli Məcnun, Əsli Kərəm. Mən onların hamısını uşaqlıqdan onları öyrənmişdim. Bütün partiyaların hamısını bilirdim. Hətta o birisi iştirakçıların da hamısının partiyalarını bütün günü qulaq asırdım, öyrənirdim. Sonra belə oldu ki, məni bibimə verdilər. Bibimin evladı yox idi. Mən uşaqlıqdan sonra gəldim Bakıya. Və bəlkə də bu da bir alın yazısıdır, bəlkə də bu da bir xeyirliyədir. Təbii ki, nə olursa hər şey xeyirli olur. Əlbəttə ki, əziyyətlidir. Yəni, insanın o mənəvi duyğuları var, onlar zədələnir. Amma yenə də Allahın bir bildiyi var da, deyir, yəni ki, buna biz qarışa bilmərik. Deməli, belə lazımmış. Mən gəldim Bakıda, bibimlə yaşayırdım. Bibim də məni uşaqlıqdan musiqi məktəbinə qoydu, qarmon sinfinə. Elə bilirdi, vaxtım çox olar, birdən gedib uşaqlarla oynayaram, məsəl üçün küçəyə çıxaram. Bütün vaxtımı yəni elə bil bölmüşdü. Qarmon dərsinə gedirdim. Sonra təbii ki, salfeciyə gedirsən, istərsəməz vaxtın gedir. Sonra məni gətirdi. O vaxt Əfsər Cavanşirovun rəhbərlik etdiyi bizim dövlət televiziyamızda uşaq xoru var idi. Gətirdi məni orada, yazdırdı. Orada təbii ki, götürmək istəmirdilər. Mənə dedilər, uşaq mahnılar oxu. Mən də başladım muğamat oxumağa. Qatar oxudum, zəngülələr
dəli oldular ki, belə uşaq olar. Yəni uşaq zəngülə vurur, qatar oxuyur. Amma məni götürdülər. Orada təbii ki, ilk əvvəl xorda çıxış eləməlisən. Sonra indi ya qismət səni sola ifa verərlər solist kimi. Amma məni birinci gündən özdə o biri həftədən artıq canlı efirə solist kimi çıxartdılar. Yəni tərif olmasın, o qədər istedadlıydım ki, yəni hazır müğənnidir də belə. Nə hiss keçirdiniz o səhnəyə çıxanda? Çox çətin və məsuliyyətli Səhnə bir iş deyil. çünki. Təbii ki, bilirsiniz, biz indi hərdən uşaqları düşünürük ki, uşaqlar oxuyurlar və uşaq olanda adam o qədər həyəcan keçirtmir. Çünki uşaq dərk eləmir. Çox dərk eləmir ki, fərqində olmur ki, o uşaq elə sevinir ki, nə yaxşı mən oxuyuram, nə yaxşı məni bəyənirlər, mən çıxış eləyirəm. Və Dövlət Televiziyasında təsəvvür eləyin ki, o vaxtı canlı efirə çıxırdın. Axşam saat 9-da, onun yarısı, gecə 11-də bitirdi veriliş. Mən də xorun qarşısında solist kimi, yəni çıxış elədim. Təbii ki, çox gedə bilmədim. Bir il yarım belə yolumuz uzaq olduğuna, həm mənim dərslərim, həm qarmona gedirdim. Qarmon belə hamısı da yəni yüklənmişdim. Ona görə xora, yəni Əfsər Cavanşirun uşaq xoruna gedə bilmədim. Yəni öz dərslərimlə məşğul oldum və bilirsiniz, belə ruhda köklənirdim ki, mən o vaxtı Asəf Zeynallı adına musiqi məktəbi, ora yalnız muğam sinifi, muğam məktəbi oraydı. Çünki bütün ustadlar hamısı Asəf Zeynallıda muğam tədris edirdilər. Başqa İncəsənət İnstitutunda yox idi, amma mən bunu bilmirdim. Mən düşünürdüm, o vaxt Milli Konservatoriyada yox idi təbii ki. Mən düşünürdüm ki, yalnız orada 8-ci sinifdən bitirib getmək lazım idi. Mən də düşündüm ki, 8-ci sinifi bitirim, gedim. Məndə də belə idi ki, mənim o bibim məni 6 yaşından qoymuşdu məktəbə. Mənim ora yaşım çatmırdı. Mən 8 istədim bitirim, dedilər sənin hələ yaşın çatmır. Gərək onda 10-cu sinifi bitirib gələsən. Bu da elə bil ki, yenə deyirəm, danışıram, yəni hər şey elə bil ki, bu da Allahın əlində idi. Yəni yolum bağlandı da, gedə bilmədim. Və sonra 10-cu sinifi bitirəndə də mənim yoldaşımın ailəsi ilə biz qohum əqrəbi idik, uzaq qohum idik və özdə dövlət adamları idi onlar. Mənə də uşaqlıqda demişdilər ki, sən böyüyəndə biz səni özümüz yönəldəcəyik, sənə özümüz dayaq olacaq. Baxmayın da, hər bir zamanının bir qanunları var da. İndi görürsən ki, bir kömək, bir dayaq əli uzadan olmalıdır. Mən də demişdim ki, yəni çox sevinmişdim ki, yəni mənə dayaq olacaqlar da, məni yönəldəcəklər bir ali məktəbə, Asəf Zeynallıya və mən onlara deyəndə ki, mən Asəf Zeynallı musiqi məktəbini istəyirəm, mənə heç imkan vermədilər ki, sən bir ali məktəbə gir, ali məktəbə oxu. Yəni, bilirsiniz, olmur demək ki, durub açıqlama, istər-istəməz etiraz etmək olmur. Qaldım belə ki, axı mən incəsənətdə, amma heç bilmirəm ki, orada muğam var, yoxdur. Dedim ki, axı mən birinci, yəni demədim, amma özlüyümdəki birinci Asəf Zeynalını bitirim, muğamı yiyələnim, sonra gedim ali məktəb oxuyum da. Yəni, getdim İncəsənət İnstitutuna, sənədlərimi verdim. O vaxt Mirzə Əliyev adına İncəsənət İnstitutu adlanırdı. Sənədlərimi verdim. Düşünürəm ki, mənə deyəcəklər ki, nə oxumaq lazımdır proqramı. Mənə dedilər ki, sən ariyalardan, ondan etüd göstərməlisən, ariyalardan oxumalısan. Mən də deyirəm ki, axı mən muğam oxumalıyam. Ariyan neynirəm mən, yəni nə etüdü göstərim, mən teatra gəlməmişəm ki. Neysə, mümkün olmadı. Yəni getdim, etüd hazırladım.
Sonra Gülçörənin ariyasını hazırladım. Bəli. Təsəvvür edin ki, mən ariyaları oxuyanda heç kim bilməzdi ki, mən muğam ifaçısıyam. Yəni məndə belə zəngülələr var, mən muğam bilirəm. Heç kim bilməzdi ki, yəni o qədər mən onu dəqiqliklə oxuyurdum da bir vokalist kimi. Bəli. Hə, gəldim imtahanda da Allah rəhmət eləsin, Rəhilə Cabbarova, Lütfiyar İmanov və bir neçə müəllimlər əyləşmişdi. Hə, mən oxuyan kimi etüdü də göstərdim. Yəni 3 dənə 5 yazdılar. Nə gözəl. Hə, çıxdım, gəldim. Hə, hələ dərk eləmirəm nə var, nə yox. Hə, qəbul oluram. O biri fənlərdən də imtahanları verdim. Qəbul oldum. Bəli. Hə, qəbul olmuşam. İndi gəlmişəm, sevinə-sevinə indi dərslər başlayıb gəlmişəm ki, görüm Qulu Əsgərov da orada dərs verir. Sən demə Qulu müəllim. Orada axşam fakültəsi var idi. Axşam gecə növbəsi var. Hə, yox. Axşam məsəl üçün bir var qiyabi, bir var əyani, bir də var ki, axşam veçerni deyirik də. Orada o bizim Nəzakət Məmmədova, Arif Babayev, Can Ələkbər, yəni bunlar da oxuyurdular ki, yəni diplom almaqdan ötürü də. Yəni onların artıq o vaxt elə bir vaxtları idi ki, yəni onlar üçün yalnız diplom lazım idi. Ona görə onlar yəni orada Qulu müəllim onlara dərs keçirdi. Muğamdan belə. Ya keçirdi, ya keçmirdi. Yəni ki, onlar artıq özləri bir dediyim kimi bir sənətdə artıq öz yerlərini tutmuşdular. Mən də gəldim Qulu müəllimin sinifinə. Elə bilirəm Qulu müəllim mənə dərs verəcək. Hə, deyirəm Qulu müəllim, bəs mənim belə səsim var, belə özümü belə təqdim eləyirəm da. Belə mən sənətkaram, Bəli. Estağfurullah. Yəni belə çıxır da ki, mən belə oxuyuram. İstəyirəm hamıya özümü göstərim ki, yəni mən muğam oxuyuram, mən Segah oxuyuram, Şahnaz oxuyuram. Qulu müəllim də dəli olur ki, bu nə səsdir, bu hardan gəlib? Başlayırıq dərs keçməyə. Bir də gördüm, mənə gəldilər ki, sən nə edirsən? Sən vokal müəllimin yazılıb, sən vokal müəllimi ilə dərs keçməlisən. Deyirəm, deyir, burada muğam sinifi yoxdur ki, yəni əyani muğam sinifi yoxdur. Başladım ağlamağa, dedim, yox, mən ya çıxıb gedirəm, ya da ki, mən aktyorluğa gəlməmişəm ki, yəni. Hə, bir dəfə də belə oxuyanda Allah rəhmət eləsin Aslan Aslanov rektor idi. Hə. Ayaq saxlayıb ki, biz belə tələbə qəbul eləməmişik də. Hə, gəldi, qapını açdı. Kişi belə qalmış, dəli oldu ki, bu nə səsdir, bu nə zəngülələrdir bu qız vurur. Deyir ki, qızım, sən muğam oxuyursan. Başladım ağlamağa ki, bəs mən muğam oxuyuram, mən uşaqlıqda, mən bütün atam, babam, hamısı biz, yəni bu milli musiqi ilə, mən vokal dərsini istəmirəm axı mən. Sonra belə istisna olaraq, yəni yeganə məni azad elədilər, mən Qulu müəllimlə kənarda, yəni amma mən daha vokal dərslərinə getmədim. 5 il mənə Qulu müəllim muğamdan dərs verdi. Nə gözəl, sizə bir növ dəstək olub əslində, bəli. Yəni dəstək olub deyəndə ki, universitetin rəhbərliyi bunu yönətdi ki, sən yəni bu qızla məşğul olmalısan və buradan da mənim elə bil ki, o Qulu müəllim məni o sənət yolumu işıqlandırdı. Mən artıq 1-ci kursda oxuyurdum. Qulu müəllim Rəşid Nəsiboğlu ilə dost idi. Rəşid Nəsiboğlu da o vaxt musiqi teatrı, İrs qədim musiqi teatrı yaradmış və belə bir qız axtarıb ki, gözəl səsi olsun. Heç kim onun səsini, üzünü, simasını hətta tanımasın. Və gəldi, məni bəyəndi. Əlində bir mahnı ilə gəlmişdi. Qədim mahnıdır. Bir var eşitdiyim mahnıdır, bir var ki, eşitmədiyin qədim bir 16 yaşında bir qız. Bunu elə oxudum ki, elə zil diapazonda. Elə kişi belə qaldı ki, yəni bu mənimdir də, mənim ansamblimdə. Və mən artıq 1-ci kursdan bütün Azərbaycan məni tanıdı. Bir günün içərisindəki İrs folklor musiqi teatrı ansamblı çıxdı efirə və bütün Azərbaycan məni tanıdı. Həm o vaxtı mənim simamdan danışırdılar. Çünki mən ilk o milli paltarı giyinən bir xanım olaraq
başına çalma qoyum. Həm də burada ala gözlər də Bəli, orada belə uzun boğaz qız. Yəni orada adlar deyilmirdi. Məni belə təqdim eləyir, belə axtarırdı insanlar Bəli, ki, o göy göz qız, Bəli, ala bəli. göz qız və yaxud da çünki orada teatr olduğuna görə adlar tək-tək deyilmirdi. Bəli. Hə, bax belə, yəni mənim taleyim bu muğamla bağlı belə oldu. Deyirəm, siz danışırsınız, mən də gözümdə canlandırıram. Əslində özünüz öz yolunuzu öz mübarizənizlə açmısınız. Bəli, Çünki bəli. hər pillədən sonra mütləq bir nəsə bir maneə olub, amma onu da aşmısınız, onu da Bəli, aşmısınız. mən mübariz adamam. Bəli. Bir də ki, hər zaman deyirəm ki, insanlar var bürclərə inanmır, amma mən öz bürcümdən əminəm ki, bu əqrəb bürcü. Hə. Yenilməz bürcdür, onu Hə, bilirəm. hə. Bəli, bəli. O, yəni uşaqlıqdan qarşıma məqsəd qoymuşam ki, bu olacaq, bu olacaq, bu olacaq və həqiqətən də onların hamısı oldu. Və mən indinin özündə də, yəni bir məqsədi qarşıma qoyum. Mənim üçün çətinlik deyilən bir şey yoxdur. Mən ona qalib gəlməliyəm, mən onu əldə etməliyəm. Mədəni yurdumuz. Yəqin ki, bu əzminizi həm də tələbələrinizə də bir növ hiss etdirirsiniz. Çünki uşaqlıqda musiqi duyumunuz o qədər güclü olub ki, bax mənə maraqlıdır, tələbələrinizdə nəyə diqqət eləyirsiniz? Hansı ilham mənbəyini onlara bəxş edirsiniz? Məsələn, mən şəxsən tələbə olsam, həyat və yaradıcılığınızı sizin dilinizdən eşitsəm, mənim üçün bu 10 il bəsdir, yəni bu təcrübə. Bilirsiniz, indiki gənclər, Bəli. o cümlədən də mənim tələbələrim çox depression belə Bəli. vəziyyətə düşürlər. Çünki onlar həm həyat tərzi, Qayğılar, qayğılar, onlar üstələyir onları. Sonra indi elə bir zamandır ki, hər şeyə tez çatmaq istəyirlər və hər şeyi tez əldə etmək istəyirlər. Əvvəlki bizim zamanımızda deyil ki, biz 10 il, 20 il gözləyərik, 30 il gözləyərik ki, Bəli. o istədiyimizi əldə etməkdən ötürü, məsəl üçün, biz gözləyə gəlmişik. Amma indi çox çətindir. Ona görə mən ən birinci onları inanırsınız o psixoloji durumdan təmizləyirəm, çıxardıram. Ki, çünki hər müəllim, hər ifaçı özü bir psixoloq olmalıdır. Təbii ki. Mən onları o qədər gözəl belə ruhlandırıram. Onlara o qədər belə hər şeyi gözəl aşılayıram, danışıram. Dərs elə bil hələlik qalır kənara. Çünki o vəziyyətdə dərs keçmək mümkün deyil. Bəli. Anlamayacaq heç. Yo. O vəziyyətdə onun dərsi bilirsiniz necə keçir? Hə müəllimə, öyrəndim, bildim, gedəcək. Amma gedib o ruhda ola bilməyəcək. Ona görə mən əvvəl onu elə hazırlayıram. Sonra inanın ki, başqa dərsləri də bitəndə gəlib oturub mənim dərslərimə qulaq asırlar və inam yaranır onlarda ki, həqiqətən bəli, insan öz yolunu özü aça bilər. Mən deyirəm, siz özünüz o negativ fikirlərinizlə öz yolunuzu əksinə bağlayırsınız. Yəni, mən özümdən deyirəm götürüm. Yəni, indi düzdür, biz astroloji bu şeyləri oxuyuruq, bürclərə inanırıq və yaxud da psixoloqları eşidirik. Biz indi bilirik. Amma mənim zamanımda elə şey yox idi ki, heç nə. Amma mən özüm uşaq olaraq, heç mənim atam, anam da mənə deməyib. Amma mən uşaq olaraq, mənim 8 yaşımda, 9 yaşımda mən nə bilirdim? Mən öz-özümə qarşıma məqsəd qoymuşam. İndi onların hamısına baxıram, hamısı olub həyatda. Çünki nəyi gözəl düşünərsənsə, onu da həyatda Allah Taala sənə yetirər, kainat sənə onu bəxş eləyər. Hər şeyi gözəl düşünmək lazımdır. Nə düşünmüşəmsə demişəm, mən belə olacam, belə oxuyacam, cavan qalacam, gözəl qalacam, yaxşı ailəm olacaq, nə bilim, yaxşı evladlarım olacaq. Bunu öz-özümə o qədər deyirdim və hər zaman buna inanırdım. Özümə inanırdım, özümə güvənim var idi. Gərək özünə güvənin olsun, sən özünə inanasan və heç zaman özünün negativlərlə yolunu bağlamayasan. Bax, mən bunları uşaqlara deyəndən sonra onlar inanırlar. İnanın ki, onlar məsəl üçün birinci kursda olanda, ikinci kursda olanda, artıq üçüncü, dördüncüdə, bax, çox tələbələrim hər dəfə universiteti bitiriblər, mənə zəng eləyirlər, müəllimə,
inanın ki, bax, bu oldu, o oldu, o oldu. Necə demişdinizsə, yəni bax o cür hərəkət elədik. Hər şey bax yolumuz belə açıldı. Bax burada indi mən belə işləyirəm, orada belə oldu. Yəni mən də sevinirəm ki, həqiqətən mən tələbələrimə də bir Həyatlarına toxunmusunuz bir növ. bəli, mən hərdən düşünürəm ki, öz-özümə deyirəm ki, bəlkə düzgün deyil. Bəlkə onların valideyni var da, bəlkə birdən soruşar, deyər ki, müəllimə sənin həyatıma niyə qarışır? Olur. Həqiqətən özümü qınayıram ki, bəlkə düzgün deyil. Və yaxud da bir tələbəmə deyirəm ki, soruşuram, görürəm ki, yorğundur, görürəm oxuya bilmir. Yəni bunlar çoxdur, onlarla indi bir ikisini deyirəm. Deyirəm, sən harda yaşayırsan? Bəli. Necə yaşayırsan? Hardan gedib gəlirsən? Necə gedib gəlirsən? Yəni inanın ki, yəni danışılsa çox uzun çəkər. Onları da nizamlayıram, valideynlə danışıram. Daha yaxında olan bir qohumu və yaxud bir rəfiqəsi məsuliyyəti öz üzərimə götürürəm, inanın ki. Amma deyirəm ki, o uşağın həyat tərzini düzəldirəm ki, yəni olmaz. Günün neçə saatını o uzaq yolda gedir, gəlir, ac qala bilər, susuz qala bilər, soyuq ola bilər. Yəni inanın ki, bunlara qədər düşünürəm, özümü yoruram, Bəli. özümü qınayıram, amma içimlə, xəssiyyətimlə bacara bilmirəm. Bəli. Çünki Sonra da, həssas insansınız. sonra da özümü alqışlayıram ki, yox, bəlkə də Allah mənə elə belə bir mələk kimi göndərib ki, sən bunları da eləməlisən. Sən savablar eləməlisən, dəstək olmalısan, yönəldici olmalısan. Yəni həqiqətən yoruram özümü. Çünki mən dərsimi verib çıxıb gedərəm, amma dərsdən əlavə başlayıram. Onu da qeyd edim ki, Buyurun. yəni mən bir var xanəndəlik öyrədirəm uşaqlara. Bəli. Bir də var ki, mən musiqili komediya aktyorluğunu bitirdiyimə görə mən orada səhnə danışığı keçmişəm. Mən orada səhnə mədəniyyəti, səhnə hərəkəti, aktyor sənəti, bunların hamısı təbii ki, vacibdir bir ifaçı üçün. Amma xanəndələrimiz onu keçmirlər axı. Vokal keçmişəm, vokal birbaşa oxumaqdan əvvəl ümumiyyətlə o nəfəs almalar, diafraqmanın işləmi, tənəffüs, bunların hamısını mən keçdiyimə, mən onları da uşaqlara keçirəm. Yəni onlar mənim işim deyil. Amma keçirəm ki, bizim o oxuduğum, onu onlara öyrətdiyim keyfiyyəti olsun. Bəli. Bəli. Yəni onlar olmasa, bayaq sadaladığım onların hamısı, sonra bax bunları heç birini mən öyrətməyim. O hansı keyfiyyətdən söhbət gedə biləcək? Özdə indi hal-hazırda insanlar vizuallığa çox fikir verir və səhnə mədəniyyəti mütləqdir. İfa olunan zaman, mahnı gedən zaman duruş, nəfəs almalar var. Bəli. Əgər raspevka eləməsən, oxumağın keyfiyyəti olmayacaq. Mütləq ki, gərək oxumamışdan əvvəl raspevkaları eləyəsin və biləsən ki, düzgün onlar səs düzənləmədən ötürü bunları mütləq vacibdir. Bax, bunları da yəni mən hamısını öz tələbələrimə öyrədirəm. Bax belə. Və inanırıq ki, sonu da çox möhtəşəm olacaq. Necə ki olur, necə ki davam eləyir. Heç belə mümkünsüzdür ki, olmasın. Mədəni yurdumuz. Bax, siz özünüz ustadsınız. Siz çoxlarına ilham verirsiniz. Məsələn, hər hansı bir hissimiz, duyğumuzu istirahət etdirmək istəyəndə sizə qulaq asırıq. Nisbətən beynimiz dincəlir. Bəs siz kimlərə qulaq asırsınız? Sizə ilham verən insanlar kimlərdir? Bilmirəm, bu ifaçı da ola bilər, bu sıravi bir şəxs də ola bilər. Bax, mənə maraqlıdır bu. Bilirsiniz, ilham verən, mən təbii ki, qulaq asıram biz sənətkarlarımıza. Qulaq asırıq, gənc ifaçıları görürük, onlara qulaq asırıq, onlara belə qulaq asırıq ki, həm yaxşı olanda zövq alırıq, həm də onların səhvi olanda, mən bir də görsən onları hardasa görəndə, deyirəm elə şeylərə bunlara eləməyin ki, mənim də ərkim çatır. Bunu eləməyin, bunu yəni mənə təbii ki, qulaq asırlar. Amma mənə ilham verən, mənə bilirsiniz, bizim zamanımızda xanım xanəndələri, ümumiyyətlə xanım ifaçıların ailəsi, yəni 0 dərəcəsində idi də, heç kimin ailəsi yox idi. Məni qorxudan bir dənə bu idi sənətə gələndə ki, mən bu sənətə gələndə bəs ailəsiz necə ola bilər? Özdə ki, mən tək böyümüşdüm. Bu məni qorxudurdu ki, mən birdən tək qalaram da. Amma onu da özümdə hər zaman
o bayaq dediyimi deyirdim ki, mənim ailəm də olacaq, mənim evladlarım da olacaq. Yəni həqiqətən Allah Taala mənə həm ailəni verdi, həm evladlarım, həm sənət, hamısı birləşdi də. Mənim inanın ki, o ilham aldığım, yəni ilhamlandığım mənim yerim ailəmdir. Evladlarımdır, evladlarımın onları xoşbəxt görürəm. Onları savadlı, tərbiyəli görürəm. Mən onlardan ruhlanıram. Bu çox vacib bir şeydir. Bir sənət adamı üçün doğru düzgün ailə olmaq, ailəyə sığınmaq, ailədən hörmət görmək, ailə bağlı olmaq çox böyük, yəni dəstəyidir. Yəni bu sənətində ucalmaq, sənətində uğurlar qazanmaq ailənin sənə olan sevgisi, dəstəyi, o doğmalığı, mehribançılığı, birliyidir. Elə olmasa insan həqiqətən ruhdan düşər, heç sənətdə də uğurunu qazana bilməz. Ona görə bu mütləq vacibdir, qarşılıqlıdır. Mədəni yurdumuz. Bax, biz bayaq sizin tələbələrinizdən danışırıq. Siz hal-hazırda mayın 13-də Beynəlxalq Muğam Mərkəzində muğam sevərlərin uzun müddətki gözlədiyi Heydər Əliyev Fondunun dəstəyi ilə 9-cu Muğam Televiziya müsabiqəsinə start verildi və siz orada münsif heyətisiniz. Bax, nə dəyişikliyi var? O gənc istedadlarda nələri müşahidə edirsiniz? Əvvəla kiçik yaşlı uşaqlar fəqan eləyir. Bəli. Çox sevindirici bir haldır. Maşallah, həqiqətən. Onları görəndə öz uşaqlığım yadıma düşür. Məsəl üçün bizdə münsiflər görürsüz, vurğulayırlar ki, bu yaşda uşaq belə muğam oxuyur. Mən o gün dedim ki, valla mən o yaşda qatar, şahnaz, zəngulələr vururdum ki, həqiqətən bu ondan irəli gəlir ki, bunların genində, ailədən irəli gəlir. O uşağı ailə yönəldib. Uşaqlıqdan uşaq öz başından gedib kimisə qulaq asıb oxumayıb. Bunu ən əvvəl evdə bu ailə yönəldib. Bu ailədə də, bunun genində də olmasa, o mümkünsüz bir şeydir. Yəni, ona görə bu uşaq, dediyim kimi öz uşaqlığımı görürdüm də, mən oyuncaqla oynamaq nədir? Yəni, küçədə çıxıb rəfiqələrlə söhbət eləmək nədir? Yəni, mən yalnız musiqi ilə məşğul olmuşam. Bax, həmin uşaqları da onları valideynləri belə yönəldiblər. Və deməli bir 300-400 iştirakçının içərisindən biz 20 nəfər böyüklərdən, bir 10 nəfər kiçik yaşlı uşaqlardan seçmişik. Yaxşı iştirakçılar var. Var. Yaxşı istedadlı səslər var. Maraqlı səslər var. Və indi artıq 4-cü həftədir biz bu yarışma davam eləyir. Təbii ki, bu müsabiqənin qanunlarıdır. Hər həftə mütləq ki, bir nəfər, 2 nəfər müsabiqəni tərk eləyir. Amma yəni ən zəif olan tərk eləyir və o bir iştirakçılar üçün də məsuliyyət daha da artır. Bir növ yol açılır. Üzərlərində işləmək. Çünki həftədən həftəyə bu yükü də artır axı bu. Bugün yəni bir mahnı, bir təsnif muğam ifa edirsə, sabah artıq dəqiqə artır, sabah artıq dəstgah bir neçə şöbə ifa edir, sonra dəstgah ifa edir və buna da artıq onlar dözməlidirlər, onlar bunu da hazır olmalıdırlar. Hə, bax belə, ona görə də kim güclü olacaq? Səsi, mənəvi özünə gücü. Yəni, o da təbii ki, qalacaq, qalib gələcək. Mədəni yurdumuz. Bəzən həyata gəldiyimiz andan missiyamız sadəcə yaşamaq və elə insanlar var ki, ümumiyyətlə heç vaxt mübarizə aparmayıblar, hal-hazırda olduqları yer də yaxşıdır, hər şey qaydasında. Amma sizdə çox nüans var. Hansı ki, qalibiyyət nüanslar var və heç düşünməmisiniz nə vaxtsa kitab yazım və yaxud da nə bilim, mənim haqqımda bir film çəkilsin. Çünki sizin həyatınız sıravi bir həyat deyil. Mənim həyatımdan film çəkilib. Mənim 2 il bundan əvvəl, 3 il bundan əvvəl Azərbaycan Dövlət Televiziyası, bəli, məndən böyük bir film çəkildi və mən o filmi həyat yaradıcılığım
bəlkə də özüm yəni dedim ki, mən bax bu yerlərdə istəyirəm mütləq çəkilsin. Bəli. Çünki mən o bizim torpaqlarımız işğal altında olanda mən o illər bütün cəbhə bölgələrin hamısında olmuşdum. Ən qaynar nöqtələrdə. Bəli. Və mən Şuşada ən son Şuşanı tərk eləyib çıxan və orada konsert Bəli. bütün yəni Şuşa cəmaatı yığılmışdı. Orada mədəniyyət evinə və oranın icra başçısı, bütün insanlar hamısı və orada mənlə bir gözəl konsert oldu. Bəli. Və təbii ki, yanvar ayı idi, 92-ci ilin yanvar ayı idi. Və sonra təsəvvür eləyin ki, gecə nə əziyyətlərlə polislər gətirdilər. Mənim yoldaşım da yanımda idi. Bəli. Gətirdilər o dağların arası ilə, o yollarla qatara mindirdilər. Təsəvvür elə orada da o biri kupelərdə ermənilər də var idi. Yəni çox əziyyətlə biz gəlib Bakıya çıxdıq. Və mən o film çəkiləndə mən dedim ki, mütləq mən Şuşada, artıq Şuşa alınıb da, mən mütləq Şuşada, o Cıdır düzündə mütləq o film oyla başlamalıdır. Bəli. Səhər tezdən 6-da Cıdır düzündə mən belə gedə-gedə təbii ki, fonoqrama gedirdi. Bəli. Yəni oradan belə çəkilir. Sonra mən 92-ci ildə Naxçıvana getmişdim o vaxtı. Yəni ki, heç evdən bayıra çıxmağa adam qorxurdu. Amma mən burada bir kiçik heyətlə getdim Naxçıvana, Ulu Öndərin qəbuluna getdim, onunla görüşdüm. Çünki mən oxuyan illər, o 16 yaşım olanda İrs ansamblini onun təşəbbüsü ilə yaranmışdı. Həm də o milli dəyərlərimizi qoruyub saxlamaqdan ötürü. Bəli, Ulu Öndərimiz gəlirdi dəfələrlə ora. Sonra biz konsertlərdə, sarayda konsertlərdə çıxış eləyəndə hər zaman məni gələcəkdə gözəl bir, yəni ifaçı olacaqsan, belə sözlər deyirdi, ruhlanırdım. Ona görə mən getmişdim 92-ci ildə Ulu Öndərlə orada görüşdüm və orada konsert verdim və dedim ki, bir də Naxçıvanda mütləq bu çəkiliş olmalıdır. Həm orada getdim, klip çəkdim, həm büstün qarşısında gül əklil qoydum. Yəni, bax, belə özümün arzularım var idi. Bunlar hamısı o filmdə əks olunub. Murovdağda, məsəl üçün, o əskərlərin arasında, Buşlaqda mən qar yağa-yağa Tarkamandan Heyrat oxumuşam. Oxuyurdum. O, indi də çəkilib, yəni tarix fakt qalıb. Bax, onlar hamısı o filmdə əks olunub. Yəni, bax, belə çox gözəl bir film alınıb. Hə. Nə gözəl. Mənim sizin klipinizdən xəbərim var və dəfələrlə izləmişəm, amma çox təəssüflər olsun ki, film barədə hər hansı bir məlumatımız yoxdur. Amma əgər izləmək istəsək, maariflənmək istəsək, necə? YouTube platformasında yəqin ki var, düzdürmü? Mən onu çalışaram əldə eləyəm. Bəli, bəli. Məndə var idi, tapa bilmirəm. Mən onu əldə eləyərəm. Bəli, çox istəyərdik həm baxmaq, həm də ümumiyyətlə düşünürəm ki, gənclər üçün bu əla bir ilham mənbəyi olar. Bəli, əlbəttə, mütləq. Mənə bilirsiniz nə maraqlıdır? Balansı necə qoruyursunuz? Məsələn, səhnədən sonra siz ailə üçün təmiz başqa bir insansınız, amma səhnədə tam başqasınız. Balansı qorumaq çətin deyil ki. Bilirsiniz, mən hətta uşaqlıqdan belə mənə hər zaman köməyim olub. Hər zaman. Bibim hər zaman mənim dəstəyim olub. Sonra məni tanıyan, mənə o vaxtı elə bir zaman yox deyil də, evdə gəlib kimsə işləsin, eləsin. Hamı mənə kömək elirdi. Qonum, qonşu, nə bilim, qohumlar gəlirdi mənə kömək elirdi. Amma ailə qurandan sonra ümumiyyətlə mənim hər zaman yəni köməkçilərim olub da. Hətta bir yox, 2, 3 belə. Evdə anam da yəni uşaqlara dəst baxıb, belə qayğısını çəkib. Hə, mənim bəxtimdən həmişə mənim köməkçilərim də çox yaxşı insanlar olub, belə əsl belə, elə bir ki, etibar edəcəyim insanlar olub. O vacibdir, bəli. Bəli, və bir də evdən mənə heç zaman yoldaşım məni narahat eləməyib ki, yəni, bilirsiniz, sənət adamı evdən gərək narahatçılığı olmasın. Məsəl üçün,
getdin, gəldin, nə oldu? Çox getdin, belə oldu. İstər-istəməz o Ailə daxili problemlər hə, ola bilər. o adam narahat olur. Amma o hər zaman deyib ki, sən narahat olma, sən işinlə məşğul ol. Tək ki, sən muğamlarımızı oxu, sən belə elə. Əksinə o bayaq dedim də onun yəni qohumlarım bayaq dedim, dövlət adamları. Bəli. Sonra elə onların gəlini oldum da. Və onlar hər zaman mənə dəstək olublar və yoldaşım da indinin özünə qədər, yəni mən əgər evdə dincəlirəmsə, mən səhnəyə gedəcəm. Heç kim mənim, hətta uşaqlar da məni yəni belə narahat etməzlər. Mənim qulluğumda dayanarlar. Yəni dediyim kimi də həmişə o əvvəlcədən o balans qorunub saxlanıb. Mən yalnız evlə nəzarətim olub, o mütləq şəkildə, yəni o ola bilməz. Xaricə gedərdim, qastrola gedərdim, mənə deyərdilər, sən qastrola gəlmişsən, sən evin işi ilə nə işin var? Deyirdim, evdə 50 dənə adam işləsə, mən buradan nəzarətim mütləq olmalıdır. Çünki evin xanımı sizsiniz. Bəli, mütləq nəzarətsiz və bir də mənim evdə mütləq xörəyi mən özüm bişirmişəm. Hətta, necə vaxt tapa bilirsiniz buna? Amma indi hərdən deyirdim ki, mən bişirmişəm, evdəki köməkçilər deyirdi, ay balam, bu kartoşkanı biz soymuşuq, soğanı, əti biz çəkmişik. Deyirəm, o ayrı şeydir, amma əsas onu bişirməkdir. Sözüm onda yox, yəni ki, mən ailəmin qayğısını heç vaxtı kənara qoymamışam. Yəni, hətta onu da eləsəydim, heç kim heç nə deməzdi, tək ki, mən sənətimə gedim. Amma bu mənim içimdən, qanımdan gəlib ki, mən ailəmi nəzarətsiz, yəni o uşaqların tərbiyəsi, onların yeməyi, içməyi, yəni o nəzarət hər zaman mənlik olub. Hə, belə ona görə mənim vaxtım çox olub. Mən bu baxım, zat, yəni özümə qulluq, o da uşaqlıqdan mən də hər zaman özümə baxmışam və indinin özünə qədər də mən ona çox vaxt ayıra bilirəm. Mən bunu görə bilirəm, çünki möhtəşəm görünürsünüz hər zamanki kimi. Son olaraq bilirsiniz, nə sual vermək istəyirəm. Çox istedadlı gənclər, uşaqlar var ki, küncdə qalıblar və heç cür şərait yoxdur ki, nə müsabiqələrə qatılsın, nə festivallara qatılsın. Amma ailə daxili hər kəs belədir ki, bu insan çox istedadlıdır. O insanlara nə deyək sizin vasitənizlə? Necə bir çıxış yolu tapsınlar? Onlara necə nə deyək? Onlar görürlər ki, muğam müsabiqəsidir, sənəd versinlər. Gəlsinlər. Çəkinmədən, bəli. Sənəd versin də, deyir, Allah mənə pul göndər, deyir ki, notarialda heç olmuyor. Bəli. İndi gəlib sənəd versinlər, gəlsinlər, biz baxaq, görək ki, bunun səsi var, biz də ona yəni dəstək olaq, kömək olaq. Allaha şükür ki, Mehriban xanım, bizim birinci xanımımız bu boyda şərait yaradıb. Mədəniyyət Nazirliyinin dəstəyi, dövlət televiziyamızın dəstəyi ilə görün nə qədər belə şərait yaradılıb bizim muğamımız üçün, bizim muğam ifaçılarımız üçün, gənclərimiz üçün, körpələrimiz üçün. Bundan artıq nə ola bilər? Heç bir pul xərcləmirlər, heç nə. Geyim verilir, onların bütün görüntüləri, makyajı, nə bilim, saçdı, ona qədər hər şey hazırdır. Sadəcə gəlməyə qalır. Sadəcə gəlib bir dənə sənəd versin. Baxaq görək nə oxuyur, necə oxuyur. Bunun səsi var, sənəti var, bir istedadı var. Yəni biz də dəstək olaq da. Kompleksləri varsa da bundan da tamamilə kənarlaşsınlar. Çünki onların qarşısında sənətkarlar dayanır. Yəni bu fürsət hər zaman elə düşmür. İstər-istəməz bu əlbəttə ki, biz illərin indi sənətdə olan insanları yox da, bu həyəcan olacaq da, həyəcansız olmaz ki, ona görə də indi həyəcan da məsuliyyətdən doğur da. Bunu biz də həyəcan keçirmişik, biz indi də həyəcan keçirdirik. Yəni bugün də səhnəyə çıxanda bu məsuliyyətdən doğur. Yəni nə olsun ki, illərdir səhnədəyik. Amma bu səs elə bir şeydir ki, səni bir yarı yolda qoya bilər. Ona görə hər zaman formada olmalısan. O məsuliyyətdir ki, sən hər zaman özünə, səsinə diqqət eləməlisən. Səhnəyə çıxırsan, sənin görünüşün, sənin səsin, sənin siman tamaşaçının zövqünə oxşamalıdır. Tamaşaçı səni dinləməyə gəlib, tamaşaçı sənin ifandan zövq almalıdır. Və bundan ötürü də sən əgər məsuliyyət hiss eləməsən, sən özünə baxmazsan, sən özünü qorumazsan ki. Hər şey ilk dəfə elə özünü sevməkdən başlayır. Əlbəttə, özünü yaxşı mənada sevməlisən. Sən özünü sevməsən, özünə dəyər verməsən, sən heç kimə dəyər verməz. Bunu sən özün yaratmalısan ki, və bunu göstərməlisən, ötürməlisən
və özünü sevdirməlisən. Bəli, bəli. Məsəl üçün indi bax muğam müsabiqəsində görürsən bir iştirakçı ifa eləyir. Bəli. Səsi də var. Zəngüləsi də var. Normal oxuyur. Amma o enerjini verə bilmir, o hissiyatı verə bilmir. Tamaşaçı ilə ünsiyyət qura bilmir. Bəli. Bu ən vacib şərtlərdən biri də budur ki, Elə dinləyici də bunu istəyir əslində. O Yo, əlaqəni dinləyicinin qurmaq, bəli. istəyi odur ki, dinləyicini sən hissiyatınla oxumalısan ki, sən dinləyicini özündən aparmalısan. Bəli, sarı simə toxunmaq lazım. Bəli də dinləyici sənə qulaq asanda zövq almalıdır. Amma sən oxuyursan, elə bil ki, nə olar, səsi var, zəngülə də vurur, amma o obraz yox, Bəli. hissiyat yox, bir enerji verə bilmirsən, bir ünsiyyət yarada bilmirsən Bəli, bəli. tamaşaçı ilə. Bəli. Olmaz, yəni bunlar hamısı olmalıdır. Hamısı vəhdət təşkil eləyir, başa düşürsüz. Biri əskik olanda mümkün olmur. 10 barmaqdan Allah eləməmiş, biri əskik olanda Bəli. görürsüz ayrı cür görünür. Ona görə hamısı normal yerində olmalıdır. Bəli. Olmayanlar da ruhdan düşməsin, çünki ən azından böyük sənətkarların qarşısında Bəli, bax əsas səsdir. Bəli, bəli. Əsas istedaddır, varındısa bunları sən müəllim tutub öyrənə bilərsən, öyrənməlisən də. Əlbəttə ki. Və keçməyən iştirakçılar da ruhdan düşməsinlər, çünki sənətkarın dediyi bir cümlə belə onda bir işıq hər yandıra şey bilər. belə müsabiqə ilə Bəli, bəli. müsabiqədə görürsüz, belə 20 nəfərin hamısı qalib olmayacaq ki. Təbii ki. Bəs bunlar ələnib çıxmalıdır ki, bir qalib olan bir nəfər, 2 nəfər qalacaq da. Bəli, Dediyim kimi bu müsabiqənin qanunlarıdır. O demək deyil ki, o kimsə onlar çıxıbsa, bunlar oxuyan deyirlər və yaxud da ki, bunların deməli səsi istedadı olub ki, bunlar 20-liyə Bəli. daxil olublar da. Onların elə ən böyük uğuru Bəli. o 20-liyə daxil olub Bəli. diplomant olmaqdır. Artıq onlar məsəl üçün 7-ci, 8-ci mi, 9-cu mu muğam televiziya müsabiqəsinin diplomantıdır. Bəli, Bu adı bəli. artıq qazanıblar. Amma bugün çıxdı, bir həftədən sonra çıxdı, 5 gündən sonra çıxdı. Bu artıq onların necə hazırlaşmağından irəli gəlir. Bəli, bəli. Və yenə də onlar uduzmurlar, onlar yenə də qalib sayılırlar. Bəli. Sizlə bax bu 1 saatlıq söhbətdə mən şəxsən çox zövq aldım. Bilirəm ki, vaxtınız çox azdır, amma bizə vaxt ayırdığınız üçün şəxsən mən öz adımdan sizə dərin təşəkkürümü bildirirəm. Minnətdaram ki, Çox gəldiniz. sağ olun, çox Dəyərli sağ olun. dinləyicilər, siz 90.7 FM-də, Yurd FM-də Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Mədəni Yurdumuzu dinlədiniz. Amma əgər müəyyən səbəblərdən bizi dinləyə bilmədinizsə, o zaman cəmi bir gün sonra Mədəniyyət Nazirliyinin rəsmi YouTube və Yurd FM-in rəsmi YouTube platformasından tam versiyamızı görüntülü olaraq izləyə və yaxud da dinləyə bilərsiniz. Bugünkü qonağımsa Azərbaycanımızın xalq artisti Məlik xanım Eyübova idi. Hər həftənin cümə axşamı saat 17-dən 18-ə qədər Yurd FM-də bizi dinləməyi unutmayın. Hələlik.